müharibiyyə qədər ki, o 5-ci kolon deyirdik. O qədər güclü idi ki, Azərbaycanda. Həm hökumətə çox böyük təsiri var idi. Eyni zamanda parlamentə böyük təsiri var idi. Onun nəticəsi idi ki, elə bir saziş ortaya çıxdı. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Yemindir. Qonağım isə hüquq elmləri doktoru Professor Əsər Sadıqovdur. Xəbər verildiyi kimi İran Xarici İşlər Nazirliyinin sözçüsü Səid Xətibzadə Xəzər dənizində Azərbaycan-Türkiyə birgə təlimlərinə etiraz edib, bunun yol verilməz olduğunu qeyd edib. Bu isə Azərbaycan istimaiyyətində haqlı olaraq etirazla qarşılanıb. Məsələ ilə bağlı Professor Əfsər Sadıqovun da mövqeyini öyrənməyə çalışacaq. Əfsər müəllim, xoş gördük sizi. Sağ olun, rəhbərliyiniz üçün təşəkkür edirəm. Mən təşəkkür edirəm. Əfsər müəllim, qeyd etdiyimiz kimi İran Xin sözçüsü Səid Xətibzadə Xəzər dənizində Azərbaycan və Türkiyənin birgə hərbi təlimlərinə etirazını bildirib, bunun Xəzər dənizinin hüquqi statusu ilə bağlı konvensiyaya zidd olduğunu, yol verilməz olduğunu vurğulayıb. Siz necə düşünürsünüz? Qeyd olunan konvensiya həqiqətən də pozulurmu, yoxsa necə? Təşəkkür edirəm sualınıza görə. Doğrudan da bu konvensiyanın belə deyək, aqibəti ümumiyyətlə uzun zamandır müzakirə obyekti olub və burada xüsusilə də Azərbaycan Respublikasının milli maraqlarının nə dərəcədə nəzərə alınması problemi gündəmdə olub həmişə. Xüsusən nəzərə alsaq ki, uzun müddət Xəzərin hüquq statusu ilə bağlı məsələ müzakirə obyekti olub və Azərbaycan Respublikası indiki təqdim olunmuş variantı təsdiqləməyib, buna getməmişdi. Lakin Rusiyanın məlum mövqeyi nəticəsində, xüsusən də nəzərə alaq ki, 1723-cü ildən bəli Sankt-Peterburq müqaviləsindən başlayaraq Xəzər dənizini Rusiya özünün belə deyək, hərbi doktrini əsasında özünün sahəsi kimi formalaşdırıb, elə bir belə konsepsiya qəbul edib və bu gündə həmin o yeni, o, belə deyək, 2018-ci ildə qəbul olunmuş konvensiyada o konsepsiya öz təsbitini tapıb. Xüsusən burada nədən söhbət gedir? Xəzər dənizində sahiyanı dövlətlərdən başqa, başqa dövlətlərin belə deyək, hərbi əməkdaşlıqda iştirak etməmək deməli, məsələsi həmişə diqqətdə olub. Amma belə nəzərə alaq ki, Xəzər dənizində hegemon hərbi doktrin belə deyək, həmişə Rusiyaya, daha sonra qismən də təbii ki, İrana məxsus olub. Və bundan çıxış edərək yeni yaranmış dövlətlərin də mövqeyi həmişə Xəzərdə təhlükəsizliyin təmin olunması baxımından zəif olub. Məhz bu faktı nəzərə alaraq, belə deyək, Xəzər dənizinin hüquqi statusu haqqında konvensiyada Rusiyanın əsas hərbi doktrini təsbit olunur ki, başqa dövlətlərin Xəzərdə iştirakına yol verilməsin. Və buradan Azərbaycanın itirəcəyi çox şey var. Xüsusən də Azərbaycanın belə deyək, hərbi əməkdaşlığı onun belə deyək, yaxın qonşu, qardaş ölkə olan Türkiyə ilədir. Həmişə belə olub. Hətta 18-ci ildə əvvəllər də və buna baxmayaraq da Rusiya və İran həmişə deməli o əməkdaşlığın qarşısını almaqla elə bil Azərbaycanı təhdid etmək, təkləmək mövqeyində olublar. Buna baxmayaraq yenə deyim kimi 2018-ci ildə Xəzərin uzun müddətli Azərbaycan konsepsiyası rədd edilib. Yəni göl kimi bölünmə konsepsiyası rədd edilib və bunun əvəzində Xəzərdə neytral sular konsepsiyası belə deyək, bərqərar olub. Həmin konvensiyanın da ən böyük neqativ çatışmazlığı Azərbaycan üçün bu o neytral suların deməli konvensiyada təsbit olunmasıdır. Ortaya sual çıxır ki, yəni Azərbaycan bu konvensiyaya razılıq verir, ratifikasiya edib. Yəni beynəlxalq hüquqda belə bir prinsip var. İstənilən anlaşmalar dövlətlərin milli maraqları nəzərə alınmaqla qarşılıqlı əməkdaşlıq və razılıq əsasında bağlanmalıdır. Amma çox təəssüflər olsun ki, bu konvensiyada Azərbaycan milli maraqları təsbit olmuyor. Xüsusən də diqqətə çatdırım ki, 44 günlük vətən müharibəsi zamanı da Azərbaycan Respublikasının prezidenti, onun xarici siyasət məsələləri üzrə köməkçisi açıq aydın bəyan etdi ki, Rusiyanın Rostov şəhərindən qalxan mülki təyyarələri ilə Ermənistana Xəzərin neytral sularından keçməklə İranın Norduz deməli məntəqəsindən Ermənistana silahlar daşındı. Bunu Azərbaycan Respublikasının rəsmisi bəyan etdi. Bu nə deməkdir? Konvensiyada yazılıb ki, Xəzər dənizi ümumi sülhün və təhlükəsizliyin arenası olacaq. Amma konvensiyanın preambulasında təsbit olunan, normalarında təsbit olunan bu norma həm Rusiya, həm də İran tərəfindən pozulur. Deməli, belə deyək, beynəlxalq hüquqda yenə də belə bir prinsip var. Res sis standibus. Vəziyyətin köklü dəyişməsi. Əgər anlaşmanın bir tərəfi öz öhdəliyin yerinə yetirmirsə, ikinci tərəfi də həmin öhdəlikdən azaddır avtomatik olaraq.
Yəni bu anlamda artıq Xəzərin statusu haqqında konvensiya öz hüquqi əhəmiyyətini itirir. Başqa bir məqamından ibarətdir ki, deməli Xəzərin hüquq statusu haqqında konvensiya, belə deyək, 5 sahil yanı dövləti maraqlandırdığı üçün o status haqqında konvensiyada bütün maraqlı dövlətlər tərəfindən parlamentdə ratifikasiya olunduqdan sonra hüquqi əhəmiyyət kəsb etməlidir. Çox təəssüflər olsun ki, bugün İran parlamenti deməli konvensiyanı ratifikasiya etməyib. Siz istəyirəm, hansı üzlə ratifikasiya etməyibsə, Türkiyənin Xəzərdə hərbi təlim keçirməsinə etiraz edir? Bu çox qəribə, mən buna ya savadsızlıq ya da məntiqsizlik deyərdim. Ümumiyyətlə, İranın Xəzərin status haqqında konvensiya hazırlandığı dönəmdə də belə məntiqsiz, elmi argumenti olmayan təklifləri çox olur. Yəni, Xəzərin status haqqında konvensiya layihəsi hazırlanarkən əsasən 3 layihə ortaya çıxırdı. Azərbaycanın, Qazaxıstanın və bunlara uyğunlaşdırılmış, modifikasiya olunmuş Rusiya variantı. İran isə tamamilə argumentsiz iddialar irəli sürür ki, Xəzərin bərabər bölgüsü. Halbuki, burada söhbət gedirdik, hər ölkənin sahil yanı sularına uyğun olaraq bölgədən söhbət gedə bilərdi. Yəni, o dövrdə də İran həmişə argumentsiz iddialarla çıxış edirdi və məhz bu faktı da nəzərə alaraq hesab edir ki, ona daha az ərazi düşüb. Deməli, Xəzərdə ona görə də həmin konvensiyanı məqbul saymayıb, bu gündə ratifikasiya etmir və buna rəğmən, yəni, belə deyək, İran tərəfinin konvensiya istinad etməsi, özlərinin heç bir öhdəlik daşımadığı halda konvensiya üzrə Azərbaycandan bunu tələb etməsinin heç bir elmi məntiqi əsası yoxdur. Əfsər müəllim, söhbətimizin əvvəlində qeyd etdiniz ki, bu konvensiya bizim milli maraqlarımıza ziddir. Milli maraqlarımıza zidd olan konvensiyanı parlament hansı məntiqlə ratifikasiya edib? Məsələ onda da çox ciddi bir argumentli sualdır bu. Biz dəfələrlə bu məsələni qaldırmışıq. Təkcə bu müqavilə ilə bağlı deyil, eyni zamanda Araz çayı üzərində İranla bağlanmış, Araz suyunun istifadəsi ilə bağlı bağlanmış saziş də buna aiddir. Yəni Arazla bağlı ortaya sual çıxır ki, nədən hətta o dövrdə bu 2016-cı ildə bağlanmışdı Arazla bağlı, o dövrdə Azərbaycan torpaqları işğal altında idi. İranla suyu bölüb, elektrikdən istifadə edib, sonra da İran istədiyi ölkəyə, o cümlədə Ermənistana da həmin enerjini sata bilərdi. Və orada da ortaya sual çıxır ki, əgər Arazın, bunu da daha çox coğrafiyacılar bilir, Arazın deməli su ehtiyatları hansı ölkənin çayları hesabına formalaşır? Heç şübhəsiz ki, Azərbaycan torpaqlarından gələn, xüsusən Oxçu çay və çay, digər çayların hesabına formalaşan su ehtiyatıdır. Mən niyə o su ehtiyatın mənim düşman olan ölkə ilə bölməliyəm? Mənim milli maraqlarıma zidd siyasət yeridən ölkə ilə bölməliyəm? Yəni, bir argument bundan ibarətdir ki, parlament müxtəlif səbəblərlə güya əməkdaşlığı genişləndirmək və s. istiqamətində argumentlər irəli sürürdülər deputatlar. Bunu belə deyək, əsaslandırmaq üçün. Halbuki Heydər Əliyevin dövründə nə həmin o Arazdan bağlı saziş, nə də deməli Xəzərin statusuna bağlı saziş qəbul olunmamışdı. O qəbul olunmuş o konsepsiyalar məqbul sayılmamışdı. Və burada da Azərbaycan tərəfindən parlamentimizin o sazişi ratifikasiya etməsinin hüquqi əhəmiyyəti sıfırdır. Nədən sıfırdır? Azərbaycan Respublikası Konstitusiyasının 151-ci maddəsinə görə Azərbaycan Respublikasının dövlətlərarası müqavilələri Azərbaycan Respublikasının konstitusiya normalarına və referendumda qəbul olunmuş aktlarına zidd gələ bilməz. Deməli, belə bir müqavilə bağlana bilməzdir, amma bağlanır. Bizdə deyir ki, 151-ci maddə ifadə olunan konstitusiya norması nədən ibarətdir? Konstitusiyanın 11.2-ci maddəsində deyilir ki, Azərbaycan Respublikasının ərazisi digər sadalanır, o cümlədən Xəzərin Azərbaycan sektoru bölməsindən ibarətdir. Beynəlxalq hüquqa görə də, bağlanmış beynəlxalq müqavilələrə görə, Azərbaycanın Xəzərdəki sektoru, milli bölgüsü orta xətt prinsipi ilə təsbit olunur. Beynəlxalq müqavilələrimizdə bu təsbit olunur. Deməli, konstitusiya normamıza zidd beynəlxalq anlaşmaya getmişik. Parlament də bunu təsdiq edir. Parlament təsdiq eləyə bilərdi, yəni hüquqsuzdur. Və bağlanmış beynəlxalq müqavilə də prosedur pozulduğu üçün bağlandığı andan etibarsızdır. Yəni bir argument bundan ibarətdir. Yəni Xəzərin status haqqında konvensiyanın əhəmiyyətinin olmaması. İkinci əsas, daha doğrusu önəmli birinci argument isə bayaq ifadə etdim. O müqavilədə bir mənalı olaraq əsasən Rusiyanın mövqeyi təsbit olunub, hərbi doktrinası təsbit olunub, neytral suları bəyan etməklə, həmin neytral sulardan da istifadə edərək Azərbaycanın suverenliyinə qarşı istifadə olunub. Əfsər müəllim, sosial şəbəkə hesabınızda parlamentin ruspərəst olduğunu qeyd etmişsiniz. Parlamentdə ruspərəstlərin çoxluğu mu bu konvensiyanın sizcə
ratifikasiya olunmasına səbəb olub, yoxsa hökumətin göstərişi belə deyək. Çünki adətən hökumətin göstərişi olmasa, yuxarıdan göstərişi olmasa, parlament bizdə son söz deyə bilmir. Təşəkkür edirəm sualınıza görə. Mən burada bir məsələyə xüsusilə biraz haşiyədən qırağa çıxmaq istəyirəm. Müharibəyə qədər ki Azərbaycan hökumətinin bir mövqeyi olub, müharibədən sonra bir qədər dəyişik mövqe, xüsusilə Azərbaycan Respublikası Prezidentinin dövlət başçısı mövqeyində milli maraqlara uyğun davranış daha çox özün göstərməyə başlayıb, daha çox milli maraqların müdafiəsi qabarıq formada ifadə olur. Amma o vaxta qədər Azərbaycan hökuməti o cümlədən parlamentdə, hətta müharibədən sonraki dövrdə parlamentin Rusiya meyilli çıxışları, Türkiyə ilə əməkdaşlığa qısqancla baxılmaqla bağlı deputatların böyük əksəriyyətinin mövqeyi bunu göstərirdi ki, bu parlament Ruspərəst siyasət yeritməklə məşğuldur. Amma belə deyək, müharibədən sonraki dövrdə Azərbaycan Respublikasının prezidentinin Türkiyə ilə, qardaş ölkə ilə yaxınlaşması, Pakistanla yaxınlaşması, Azərbaycan milli maraqlarının daha qabarıq formada ortaya qoyulması diqqətimizi cəlb eləməyə başladı. Bu nəyə göstərir? Yəni, o müharibəyə qədər ki, o 5-ci kolon deyirdik. O qədər güclü idi ki, Azərbaycanda. Həm hökumətə çox böyük təsiri var idi, eyni zamanda parlamentə böyük təsiri var idi. Onun nəticəsi idi ki, elə bir saziş ortaya çıxdı. Xəzərin statusu haqqında Azərbaycan milli maraqlarına uyğun olmayan bir saziş ortaya çıxdı. Yəni, 5-ci kolonun fəaliyyətinin nəticəsi olaraq? Bir mənalı, mən belə hesab edirəm ki, o Rusiyanın ajanlarının, Rusiya pərəstlərinin orada oturması, hələ də o adamların Rus maraqların müdafiə etməsi diqqətdədir. Yəni, son zamanlarda bir qədər parlamentdə o vaxtilə Rus pərəst olanlar, belə deyək, indi Türkiyənin regionundakı artan mövqeyini görərək, biraz İngiliz bayrağı kimi istiqamətlərini dəyişiblər sadəcə olaraq. Yəni, onlar yenə də təhlükəli adamlardır. Onlar, deyirsiniz ki, təhlükəli adamlardır. O zaman bu təhlükəni aradan qaldırmaqda dövlət rəhbəri addım atırmı? Yəni, bu addımları görürsünüzmü ki, artıq 5-ci kolonun sırası seyrəlmək üzrədir? Çox ciddi bir sualdır. Təşəkkür edirəm. Doğrudan da bu bütün milləti düşündürən sualdır. Çox uğurlu hesab edirəm mən. Yəni, belə deyək də, burada birdən inqilabi dəyişiklik eləmək inkişafın kəsilməsinə səbəb ola bilər. Ona görə burada bir transformativ yol gedilir dövlət başçısı tərəfindən. Hesab edirəm, çox doğru yoldur. Nədən? Xüsusilə də, belə deyək də, dövlət başçısının qərb, o cümlədən əsasən Türkiyə istiqamətli mövqeyinə qarşı həmişə ya İran, ya da Rusiya pərəst mövqeylər çox aktivdir. Hətta Qafqaz Müsəlmanlar İdarəsinin rəhbərliyi tərəfindən Azərbaycanın, belə deyək, dini heyətinin İran tərəfinə bağlanması, xüsusən bilirsiniz ki, İran teokratik dövlətdir. Bəli. Orada din ictimai münasibətləri tənzim edən normalardır. O cümlədən çinovnikləri də, bürokratları da dövlət məmuru sayılır. Azərbaycan din xadimlərinin, İran din xadimləri arxasında namaz qılması Azərbaycan suverenliyinə təhdiddir. Yəni, belə bir situasiyalar ortaya çıxır və bu situasiyalarda hesab edirəm ki, Azərbaycan dövlət başçısı təkdir. Yəni, tək deyəndə xalq yanındadır, amma bürokratik aparat ona qarşıdır. Və ona görə də biz bunu nəzərə almalıyıq. Elə bu söz saldığınız Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allahşükür Paşazadədən İran dini liderinin arxasında onun namaz qılması, ondan sonraki mərhələdə İranın fətvasınla Azərbaycanın qələbəsini qeyd etməsinə görə bugün artıq Xəzərdə Türkiyənin hərbi təlim keçirməsinə etiraz etdiyi üçün insanlarımız Şeyx Uslamdan tələb edirlər ki, indi çıxsın sözünü desin. Tamamilə doğrudur. Yəni, bax, həqiqətən görünənlər başqa söz deyir. Yəni, fətva vermişdim ki, nə? Yəni, doğrudan da bu biraz gülünc görünür. Yəni, bugün Azərbaycan Respublikası Prezidenti tərəfindən də artıq müəyyən fikirlər, mövqe ortaya qoyulur. Deməli, İranın Ermənistana silah daşıması ilə bağlı müxtəlif yardımlar göstərir, üzr istəyirəm, Qarabağa. Və hətta artıq görüş qafan yolunun bağlanması ilə bağlı, Azərbaycan nəzarətinə götürülməsi ilə bağlı artıq fikirlər də var. Və bir mənalıdır ki, artıq Azərbaycan cəmiyyəti bilir ki, İran kimin yanındadır? Təcavüzkarın yanındadır, Azərbaycana qarşıdır. Və bu, belə olan halda Azərbaycan
hakimiyyəti də demeyim, o cümlədən ictimai qurumlarında oturan şəxslərin, o cümlədən din adamlarının Azərbaycanla deyil, bizim düşmən tərəflə birlikdə olması təbii ki, xalq tərəfindən müsbət qarşılamayacaq. Bunun bir adı var. Və buna qarşı da xalqımız həmişə ayaqdadır. Yəni, bu gün hesab edirəm ki, bu məsələdə də dövlət başçısı xalqa çox ciddi arxalanır və xalq da bu məsələdə dövlət başçısının arxasındadır ki, Azərbaycanın suverenliyi, milli təhlükəsizliyi nə gərəkdirirsə, o istiqamətdə xalq dövlət başçısını dəstəkləyəcək. Konkret olaraq ictimai etiraz var Əsər müəllim, insanlarımız tərəfindən, sizin kimi tanınmış ictimai xadimlər tərəfindən. Amma dövlətimizin rəhbərliyinin bu məsələyə münasibəti necə olmalıdır ki, İran bu konvensiyanın düzgün olmadığını anlasın? Təşəkkür edirəm. Dövlət rəhbərliyi də bu məsələdə doğru yol götürür. Yəni, bugün bilirik ki, Azərbaycana qarşı hansı dövlətlər var. Yəni, biz çox az sayda dövlətlərlə, yəni qardaş dövlətlərlə əməkdaşlıq deyib, amma çox sayda əks tərəfdə olan, düşmən tərəfdə olan dövlətlər var. Ona görə dövlət başçısı, o cümlədən onun yardımcıları, köməkçiləri də bu nüansı nəzərə alaraq İranı, belə deyək də, çox qıcıqlandırmamağa çalışan istiqamətdə siyasət yürütməyə başlar. Dünən də gördünüz ki, prezidentin yardımcısı İranın deməli, buradakı səfiri ilə görüşdülər. Ümumi əməkdaşlıq ruhunda fikirlər ifadə olundu. Bu başa düşüləndir. Yəni, Azərbaycana qarşı Rusiya var, İran var, Fransa var, hətta gizli formada ABŞ var, yəni Minsk qrupunun həmsədirləri, belə deyək də, köhnə həmsədirləri. Bunlar heç vaxt Azərbaycan tərəfində olmayıblar. Ona görə də dövlət rəhbərliyi də bunu nəzərə alaraq İranla bir qədər münasibətlərin daha yumşaq formada inkişaf etməsində maraqlıdır. Lakin bu da doğrudur. Və sadəcə olaraq biz konvensiyadakı məqamların, belə deyək də, Azərbaycanın suverenliyinə zidd gəlmədikcə tətbiqin, belə deyək, reallaşdırmalıyıq. Yəni, bugün beynəlxalq hüquqda belə bir prinsip var, müqavilələr hüququ haqqında Viyana Konvensiyasının 53-cü maddəsində də göstərilir ki, hər hansı bir baskı, aldatma və digər formada bunun nəticəsində bağlanmış beynəlxalq anlaşmalar əhəmiyyətsizdir. Yəni, bu o deməkdir ki, əgər digər tərəflər çox baskı edərlərsə, Azərbaycan bu mövqeyi də ortaya qoya bilər. Yəni, Azərbaycan məcburən gedib, deməli, həmin o anlaşmaya 2018-ci ildə, avqust ayında və Konvensiyanın özündəki müddialar da heç də İranın xeyrində deyil. Məcburən gedib deyirsiniz həmin konvensiyanı imzalamağa. Bu konvensiyaya yenidən baxılmasını bir tələb edə bilərim Azərbaycan ki, bu konvensiyada bizim lazım olan maraqlarımız ifadə olunmur. Təşəkkür edirəm bu sualınıza görə. Bu çox aktual bir məsələdir. Ümumi hal ondan ibarətdir ki, əgər bağlanmış bir beynəlxalq müqavilədən söhbət gedirsə və o konstitusiyaya ziddirsə, milli maraqlara ziddirsə, ən azından bunu Konstitusiya Məhkəməsi qiymətləndirə bilər. Yəni, mən inanmıram bu yol gediləcək. Amma ən optimal yol budur. Yəni, bağlanmış beynəlxalq müqavilənin konstitusiyaya uyğunluq məsələsinin yoxlanması. Mən şübhə etmirəm ki, 11.2 maddəyə, Konstitusiyanın 11.2 maddəsincə həmin müqavilə denonsasiya olunmalıdır, ləğv olunmalıdır. Yəni, qayda bundan. Yəni, heç kim, belə deyək də, Azərbaycanın ərazisini başqa halda görə bilməz. Yəni, 11.2 maddəyə görə Xəzərin orta xətti ilə sahilə qədər olan suları onun ərazi su sayılır, konstitusiyamıza görə. Amma müqavilə əksin deyir, 15 mildən kənar neytral sular, kobud formada belə desək. Və bu halda çox böyük ciddiyyət var. Referenduma getmədən sən Azərbaycanda ərazi dəyişiklik edə bilərsən mi? Mümkündür. Və Azərbaycan xalqı referenduma gedib o konvensiyanın Rus pərəz hərb doktrinasının razılığı verərmi ona? Mümkün deyil. Ona görə də həmin müqavilə hər bir halda Azərbaycan üçün hüquq baxımından əhəmiyyətsizdir. Bayaq ifadə etdim. Yəni, həmi, belə deyə, o dövrdə, 5-ci kolonun Azərbaycanda güclü olduğu bir dövrdə onların təsiri ilə ortaya gətirilmiş, imzalatdırılmış bir müqavilədir. İkinci bir tərəfdən də bağlandığı andan o daxili prosedurlar, konstitusiya prosedurları pozulduğu üçün əhəmiyyətsizdir. Bax, qeyd etdiniz, 5-ci kolon sosial şəbəkə hesabınızda da qeyd etmişsiniz Rus Pərəz Parlament. Bu parlamentin bu baxımdan yenidən formalaşmasına ehtiyac varmı ki, milli bir parlament formalaşsın, milli maraqlarımız baxımından olan qanunların qəbuluna yönəlik
bir adımlar atsınlar. Teşekkür ederim. Bəyər də buna bənzər bir sualınız oldu. Yəni bizdə tədricən o proses çox yaxşı gedir. Və Azərbaycanın belə deyək, hərb doktrinası Türkiyə, Pakistan hərb doktrinasının çulğalaşmaqdadır. Vahid bir konsepsiya formalaşmaqdadır. Yəni Azərbaycanın milli təhlükəsizliyi onun hərbi təhlükəsizliyindən keçir və bu iki dövlətlə birlikdə olmalıdır bu, ən azından. Və burada da şübhəsiz ki, Azərbaycanda olan hərbi quruculuq prosesi, xüsusilə də Şuşa bəyannaməsindən sonra hərbi quruculuq prosesi çox uğurla gedir. Və hesab edirəm ki, bu hərbi quruculuğun arxasınca siyasi quruculuq prosesi də sürətlənəcək. Yəni Azərbaycandakı indiki parlamentin belə deyək, qeyri-Azərbaycan mövqeyi, daha sonra hökumətdə bəzən yalnız belə deyək, mütləq belə deyək, Azərbaycan mövqeyinin olmaması bəzi hallarda Rusiya tərəfinə yumşaq notaların verilməsi, yəni ən azından tələb olunmalıdır. Müdafiə Nazirliyi xahiş etdi ki, bəli, filan tədbirlər görülsün. Necə ola bilər ki, sən sülh məramlıdan xahiş edirsən? Bu bəli, elə dünənki məsələ ilə İran yük maşınlarının Qarabağda qanunsuz keçməsinlə bağlı Rusiya Müdafiə Nazirliyinə, eyni zamanda sülh məramlıların komandanlığına göndərilən məktubda xahiş olunur ki, bu məsələ araşdırılsın. Yəni bu xahiş olunması doğrudurmu? Bax, bu da özü də bir çox ciddi yəni, sualdır. Yəni o bayaq ifadə etdiyimiz hökumətdə də rus pərəslik həmin məqamdır. Yəni Azərbaycan hökuməti tələb etməlidir ki, mənim yurisdiksiyamda olan, o yurisdiksiyanı sənlə bölüşmüşəm sülh məramı adı altında. Ora mənim icazəm olmadan, sənin icazən olmadan başqa bir ölkənin belə deyək, separatizmi dəstəkləyən quruma yardım etməsinin adı nədir? Bunu açıqlamalı. Və çox təəssüflər olsun ki, burada çox ciddi problemlər var. Yəni, həm bu bayaq ifadə etdiyimiz kimi, Ruspərəs hökumət və yaxud da parlament. Yəni, burada öz mövqeyini ortaya qoymalıdır. Xüsusən də mən hesab edirəm ki, yəni, burada belə hesab edirəm, bir daha deyirəm, dövlət başçılığı da təkdir. Yəni, birbaşa açıq-açığına getmək olur. Və tədricən o hərbi təhlükəsizliyin formalaşması ilə o siyasi quruculuq prosesinə gedilməlidir. Yəni, yaxın vaxtlarda parlament buraxılmalıdır o parlament. O parlamentlə Azərbaycan dövləti qurula bilməz. O parlament buraxılıb, Azərbaycan milli maraqlarına uyğun olub, Azərbaycan uğrunda qan tökən qazilərimizdən, şəhidlərimizin ailələrindən parlament seçilməlidir. Onlar Azərbaycanı qurmalıdır. Son olaraq, Əfsər müəllim, bu Türkiyə ilə Azərbaycanın Xəzərdə birgə hərbi təlimi bizim üçün əhəmiyyəti nə ola bilər? Yəni, bu çox uğurlu bir məsələdir. Əgər diqqət etdirsə, bugün səhər-səhərdə Rusiya, Belarusiya ilə qərb istiqamətində NATO-ya gözdağı vermək üçün bir hərbi təlimlər keçirir. Yəni, bu bölgənin o qaynaq qazan olmasına dəlalət edir. Və xüsusən də Azərbaycanla Türkiyə və Pakistanın birlikdə hərbi təlimlərin keçirilməsi həmişə nəticəvi əhəmiyyətə malikdir. Yəni, bu elə bir şeydir ki, Azərbaycan dövlət başçısı demişkən, biz Azərbaycan ordusun kiçik Türk modelinə uyğunlaşdırmaq istiqamətində fəaliyyət göstərir. Yəni, dünyada bugün hamıya məlumdur ki, dünyada çox ciddi ordu sistemi Türkiyəyə məxsusdur. Hətta NATO-da birinci sırada gedir. Və belə bir orduya uyğun Azərbaycan ordusunun qurulması, bu o deməkdir ki, yəni Azərbaycanla hər hansı bir dövlət zarafat etməyə artıq qalxmamalıdır. Həmi, deməli, siyasi dəstəyimiz var, hərbi əməkdaşlığımız var. Üstəgəl Azərbaycan ordusu özü çox belə qəhrəman bir ordu kimi yetişməkdədir. Yəni bizim Şuşada olan digər torpaqlarımız azad olmasındakı proseslər bir daha onu sübut etdi ki, Azərbaycan ordusu artıq Avropanın sayılı ordularındandır. Və bu anlamda şübhəsiz ki, o əməkdaşlığın, təlimlərin, Türkiyə ordusu ilə birlikdə təlimlərin, Türk generallarının yenidən Azərbaycandakı hərbi hissələrə atanması onu göstərir ki, Azərbaycanın milli müstəqilliyinin, dövlət suverenliyinin reallaşacağı, o həqiqi mənada reallaşacağı günlər yaxındadır. Çox sağ olun, dəyərli müsahibə üçün Əfsər müəllim, təşəkkür edirəm. Sağ olun.